Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, 10 mart tarixində aparılmış buraxılış imtahanının da iştirak etmiş qurma məsələsini təqdim edirəm. ABCD düzbucaqlısı təsvir olunmuşdur. Sual belədir. Mərkəzləri A və C nöqtələrində olan, radiusları bərabər olan elə iki çevrə qurun ki, onlar toxunsun. Təbii ki, imtahana xəttkeş və pərgarın aparılması mütləq idi, çünki qurma məsələsi dəqiq bir dənə gəlməli idi. İndi düzbucaqlını mən artıq təsvir etmişəm, gördüyünüz kimi. Biz bilirik ki, diaqonallar kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür, yəni diaqonalların kəsişmə nöqtəsi orta nöqtə sayılır diaqonalda. Və pərgarın qollarını belə deyim, diaqonalın yarısı qədər açırıq pərgarın qollarını. Diaqonalın yarısı qədər açırıq. Bax belə açırıq. Sonra çevrəni çəkəcəm, problem yoxdur. Pərgarın iti ucunu A nöqtəsində qoyuruq. Pərgarın iti ucunu A nöqtəsində qoyuruq. Və çevrəni çəkirik bu şəkildə. Çəkdik. İndi pərgarın iti ucunu C nöqtəsində qoyuruq, çünki mərkəz C nöqtəsində olsun. Təbii ki, radiuslar bərabərdir. Pərgarın qolları olduğu kimi qalır. Bax belə. Bitdi. Bu bizim pərgar. Bu da bizim xəttkeş. Bu da bizim çevrələr. Xarizədən toxunan iki çevrə. Bu qədər. Sizə uğurlar, əziz şagirdlər.